Muğanlı İsmayıllı Qəbələ avtomobil yolunda yaşıllıq zonasına düşen ve götürülmesine zaruret yaranan ağacların əvəzinə daha çok ağac ekiləcək. Muğanlı İsmayıllı Qəbələ avtomobil yolunun yeniden qurulması ile bağlı növbəti ictimai dinləmədə layihə rəhbəri Natiq Əliyev belə deyib. Onun sözlərinə görə yolun genişləndirilməsi zamanı yaşıllıq zonada olan ağaclar sayılıb və onlardan köçürülə bilməyənlərin kompensasiya edilməsi üçün bir mənalı olaraq daha çox ağac əkilməsi nəzərdə tutulub. Avtomobil yolunun tikintisinin 2025-ci ilin sonuna qədər yekunlaşması nəzərdə tutulub. O da qeyd olunub ki, 4 zolaqdan ibarət olacaq yolun 2 zolağı, eyni zamanda sağ-sol yol çiyinləri hazırdır. Biz layihələndirmədə yolun trassasının mailliklərini, radiuslu əyrilərini normalara uyğunlaşdırmaq, ekoloji təsirləri bir daha azaltmaq istiqamətində tədbirlər görərək, trassanın uzunluğunu 9.8 kilometrə azaldaraq 76.8 kilometrə çatdırmışıq. Yolun eni tam 4 zolaq olmağına 17 metrədir, onun gediş-gəliş hissəsi 14 metrədir.